Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, əziz tamaşaçılar. Milli Xəbər TV-nin efirində həkimlə biz verilişidir. Bu dəfə də olduqca maraqlı mövzu ətrafında müzakirə aparacağıq. Mövzumuz təbii ki, uşaqlarla bağlıdır. Xüsusilə də tədris müəssisələrində, məktəblərdə pediatrın bu yöndə olan məsləhəti, tövsiyəsini sizlərə çatdıracaq. Ömür Klinikasının həkim pediatrı, tibb üzrə fəlsəfə doktoru Mehriban xanım İbrahimova ilə bu istiqamətdə onun fikirlərini öyrənməyə çalışacaq. Mehriban xanım, xoş gördük. Bilirik ki, bu yayda da çox səmərəli oldu. Hətta siz Ümumdünya Səhiyyə Təşkilatına da getdiniz, oranı da ziyarət elədiniz. Elə bilirəm ki, yay istirahətiniz, məzuniyyətiniz maraqlı oldu. Artıq iş yerindəsiniz, Ömür Klinikasındasınız. Necəsiz, işlər necədir? Çox sağ olun, minnətdaram diqqətinizə görə, biz ayırdığınız vaxta görə. Bir səhiyyə işçisinin, bir həkimin borcudur Dünya Səhiyyə Təşkilatının ətrafına gedib oranı ziyarət etmək və orada olan yenilikləri müəyyənləşdirmək. Bir pediatr olaraq məni ana və uşaqların müalicəsi qolu daha çox maraqlandırır. Və artıq səyahətimi başa vurdum ona görə ki, uşaqların məktəb müddəti başladı. Mən ilk növbədə valideynləri və onların uşaqlarını yeni dərsinin başlaması münasibətilə təbrik edirəm. Mənim üçün ən böyük şərəfli bir şeydir. Bu valideynlərin də müəllimlərin üzərinə düşən böyük bir məsuliyyətdir. Çünki bilirsiniz, gələcəyin qurulması təhsildən başlayır. Həyatın qurulması çox önəmli olması təhsildən başlayır. Amma hər bir təhsilin uğurlu olmasının kökləri də o sağlamlığın möhkəmliyinə dirənir. Yəni hər bir uşağın yaxşı təhsil alması üçün, qabaqdakı həyatına, gələcəyinə çatması üçün hər şeydən əvvəl onun sağlamlığına icazə verməlidir. Məktəbdə hansı işlər görülməlidir? Bax, uşaqların sağlamlığı ilə bağlı. İndi məktəblərdə bilirəm ki, tibbi kabinetlər fəaliyyət göstərir, hətta tibb bacıları fəaliyyət göstərir. Doğrudan da bu tibb bacıları bu işin öhdəsindən gələ bilirmi? Və yaxud da pediatrlarımız burada hansı məsləhət və tövsiyələrini verməli? Məsələn, sizin məktəblərə tövsiyəniz, məsləhətiniz, yəni şagirdlərimizə, uşaqlarımıza, yəni bu barədə valideynlərimizi məlumatlandırmanıza ehtiyac var. İstərdim bununla bağlı ətraflı danışasınız. Bilirsiniz, siz yaxşı bir sualı ünvanlandınız. Mənim çağırışım nədir, mənim istəyim nədir? Siz görürsünüz ki, hər bir uşağın nəzarət eləyəcək bir qurumu var. İstəyir məktəb olsun, istəyir ailə həkimi olsun, istəyir sahə həkimi olsun. Bütün dünyada belədir. Bu nəyə görə qurulur? O uşaqların mütəmadi olaraq nəzarətdə olmasından ötürü. Təbii ki, məktəbdə olan tibb bacısının səlahiyyəti onu ancaq izləməyə kifayət edəcək. Onda olmuş həmin hansın baş vermiş, səhhətində olan bir problemi aşaramağa icazə verəcək. Amma o uşağın nəzarətində olan həkimin, sahə həkimin, ailə həkimin işi o uşağın il ərzində xroniki ocaqlarının sanasiyasına xidmət etməkdən ibarətdir. Məsələn, dünyada biz pediatr deyirik, uşaq həkimi deyirik. Amma məsələn, qardaş Türkiyədə pediatrların adı uşaqların sağlamlığının müalicəsi həkimidir, belə gedir. Yəni pediatrın işi təkcə sağaltmaq deyil ki, həm də profilaktik vərdişlərə əməl etməkdir. Onların sağlamlığını qoruyub. Bax, məsələn, mən sizə dedim, Dünya Səhiyyə Təşkilatının əsas vacib prioritetlərindən biri aşılamaydırsa, peyvəndləmədirsə, ikinci bir əsas işi xroniki ocaqların sanasiyası və bu uşaqların sağlamlığının qorunması məsələlərinə xidmətdir. Haradan gəlir keçir? Məsələn, dediniz, eyni zamanda hava cərəyan dəyişib, gün ərzində temperatur bir neçə dəfə dəyişir. Səhər soyuqdur, gün orta istidir, axşam yenə soyuqdur. Bu hava faktorunun dəyişməsi uşaq orqanizmi üçün bir stressordur. Yeni tədris ili başladı. Uşaqlarda həyəcan artdı, fiziki yüklənmələr artdı, zehni yüklənmə artdı və dünənə qədər evdə 3-5 adamın əhatəsində olan uşaq birdən-birə kütlə içərisinə girdi. Bir məktəbdə azından 1000, 2000, 3000 şagirdlə rastlaşdı. Bura aiddir onun keçirdiyi həyəcanlar, bura aiddir birdən-birə 2-3 dilin öyrənməsi, fiziki yüklənmələr və qorxu. Bunların hamısı orqanizmin, immun sistemini zəiflədən faktorlardır. Hər bir valideyn və o valideynə nəzarət edən həkim sahib olduğu ərazidə və yaxud da sahib olduğu ailədə o uşağın zəif nöqtəsini tanıyır. O bilir ki, onun immun sistemini zəiflədən səbəb nədir? Kimdə sabah parazitar xəstəliyi ola bilər, kimdə sabah xrangitazilit ola bilər, kim hansısa məktəbli nevrozu dediyimiz bir hal var. Məktəbli adi sadə bir şeydir, somatik depressiya deyirik. Uşaq, məsələn, valideyn deyir ki, biz axşam yatdıq, səhər durduq, uşaq xəstədir. Elə olmur. O bir gün, iki gün ərzində uşağın keçirdiyi stres faktoru nəzərə alınmalıdır. Bəlkə bizim üçün adi görünən bir şey uşaq üçün daha ağırdır. O sevimli bir mahnımız var da, məktəbliləri. Bizim üçün adi görünən bir şey uşaq üçün ağır ola bilir, stresli ola bilir. Bə. Uşaq o işin ötəsindən gəlməyə bilir. Sadəcə kifayət qədər ac olur və orqanizm yorula bilir. Bu kimi faktorlar nəzərə alınmalıdır və ailəyə diqqət verilməlidir. Məsələn, bir ana ailədə özünün xroniki xəstəliyin olduğunu bilirsə, atada olmuş hər hansı bir xəstəliyi tanıyırsa, 50-55 yaşa qədər ailədə ciddi bir xəstəlik varsa, burada danmaq lazım deyil. Bu ailənin uşaqları risk qrupudur.
O uşaqlar daimi nəzarətdə olmalıdır, ən azından hər 3 aydan bir olmalı, kvartalda bir dəfə olmalı. Əgər sağlamdırlarsa, sentyabr, yanvar, mart ayları müayinə aylardır. Bu aylarda uşaqlar müayinə olmalı. Aydındır, aydındır doktor, təşəkkür edirəm və təbii ki bizim valideynlərimizi də maraqlandırır. Eyni zamanda elə həm də tibbi maarifləndirici baxımdan düşünürəm ki sizin bu cavabınız bizim izləyicilərimizə maraqlı olacaq. Ümumiyyətlə, orta təhsil məktəblərində, təhsil məsələlərində, bağçalarda və s. və ilaxır qidalanma rasionuna necə əməl edilməlidir? Yəni, siz bir pediatr olaraq istərdim ki, buna da münasibət bildirəsiniz. Əgər mənim fikrimi bilmək istəyirsinizsə, mən məktəbdə, bağçada olan uşağın mənşəyə bilinməyən qidaları yeməsindənsə, evdən qoyulmuş yüngül qidaların və meyvələrin yeyilməsinin tərəfdarıyam. Yəni 4-5 saat müddətində uşaq məktəbdə qalır, səhər yaxşı qidasını aldı, getdi məktəbdə, ara fasilələrdə yüngül bir peçeniyə mi yedi, meyvə mi yedi və evə gəldi, normal qidalandı, bu daha yaxşı göstəricidir. Nəinki bilinməyən buterbrodların hazırlanması, bilmirsiniz içindəki ərzaq hansı formadadır. Bəzən açıq deyək, sanitar qaydalar gözlənilmir və uşaq özü öz sanitar qaydasını gözləyə bilmir. Mən çox az valideyn tanıyıram, mütləq uşağını öyrətsin ki, mütləq qidalanmadan əvvəl əlini yumalıdır. Bunu uşaqlar çox adam eləmir, yəni düz həqiqəti anlayan və sanitar baxımdan düzgün işlənməyən qida qədər təhlükəli ikinci bir şey yoxdur. İstəyir mədə-bağırsaq traktı baxımından, istəyir orqanizmin xəstələnməsi baxımından. Bəzənləri hava şəraitindən qədər daha isti geyimlər olunur, nəticədə uşaqlarda tərlənmə halı baş verir. Bax, bu kimi hallarla bağlı bizim həm məktəblərimizə, həm də valideynlərimizə tövsiyəniz nədir? Bax, çox sağ olun, əsl səhiyyə marifi budur. Bax, yaxşı sualı vurguladınız. Mən valideynlər bəzən məndən mən nə edim sualını verəndə, mənim ilk verdiyim cavab olur ki, özündən başla. İlk növbədə əgər öz uşağın xəstədirsə, sən xəstə uşağı məktəbə göndərmə. Birinci faktor budur. Çox təəssüf ki, bizim valideynlərimiz buna əməl eləmir. İkinci, hər bir uşaqlar kütləyə dözümlü uşaqlar olurlar. Əgər məsələn, bu gün ərzində bizə baxmayan, onlarda kontaktın olmasına baxmayaraq, yoxluğu intensivli bir o qədər də möhkəm olur. Əgər kəskin virus infeksiyaları yoxdursa, əgər qrip yoxdursa, əgər düzgün seçirlərsə, geyim düzgün seçilirsə, dərs müddəti düzgün seçilirsə, havalanma düzgün, sanitar qaydalar əməl olunursa, mən sizi inandıram, belə ağır yoluxmalar arası gəlinməyəcək. Əgər bir sinifə, bir anda bir 3 xəstə uşaq giribsə, o ətrafında yaxın 2 metr məsafədə olan məsafədə hamı yoluxduracaq. Bu gün təbii ki, orta məktəblərdə də yəqin ki, spirtlər var və çalışırlar ki, o da onların genetik cəhətdən təmizliyində rol oynasın. Bəs elə insanlar da var ki, elə valideynlərimiz də var ki, fikirləşirlər, düşünürlər ki, övladlarının çantasına nəm sarfetkaları qoymaqla siz dediyiniz o məsələni aradan qaldıracaq. Sizcə bu doğrudurmu? Doğru deyil. Mən elə bilirəm, son zamanlar COVID infeksiyası zamanı səhiyyə marifi qədər güclü bir şey olmadı. Mən çox minnətdaram buna görə jurnalistlərə. Demək olar, bütün kanallarda qorunma qaydaları deyilir. Bunu bilməyən valideyn yoxdur, bunu əməl etməyən valideyn var. Spirt olmalıdır, məsafə gözlənilməlidir. Lazım gələrsə, ətrafda təhlükə hiss olunursa maska taxılmalıdır. Bu üç şərt əməl olunsa və hər bir uşağın xroniki sanasiya ocaqları, inandırıram sizə, sanasiya olunsa, xəstələnmə faizləri minimum enəcək. Təşəkkür edirəm, doktor. Geniş və məzmunlu müsahibəyə. Minnətdaram sizə.